Əziz dinləyicilər, bugünkü çəkilişimiz Abşeron rayon Saray qəsəbəsinin şəhidi Əzizov sahib Həmidoğlu'na həsr olunub. Əzizov sahib 1973-cü il oktyabr ayının 19-unda Abşeron rayon Saray qəsəbəsində anadan olub. Ailənin son beşi olan sahib bir çox özəl xüsusiyyətləri ilə fərqlənirdi. Orta məktəbi əlaçı kimi oxuyub bitirən sahib, həm də idmançı və çox yaraşıqlı bir vətənpərvər gənc kimi yaddaşlara həkk olub. Az yaşlarından radiotexnik peşəsinin sirlərinə dərindən yələnən sahib bir müddət peşəsi üzrə çalışmış və bu sahənin əsl mütəxəssisinə çevrilmişdir. Onu tanıyanlar hələ də bu peşəni onun qədər mükəmməl bilən kimsənin olmadığını söyləyirlər. 1992-ci ildə vətənin ağır günlərində hərbi xidmətə gedən igidimiz hərbi xidmətini Səngəçaldakı en sayılı hərbi hissədən başlamışdır. Vətənin darda olduğunu görən sahib könüllü olaraq ön cəbhəyə getmiş və döyüş yoluna Kəlbəcərdən başlamışdır. Elə ilk günlərdəcə düşmənə ağır, sarsıdıcı zərbə vuran sahib bir çox missiyanı öz üzərinə götürmüşdü. O, həm döyüşürdü, həm də vertolyotla mühasirəyə düşmüş Kəlbəcər sakinlərinin təhlükəli ərazidən çıxarılmasına yardım edirdi. Vicdanlı, cəsur igid, döyüşlərdə böyük rəşadət göstərən Əzizov sahib 1993-cü il aprelin 4-də Kəlbəcər uğrunda gedən döyüşlərdə vertolyotla Murovdağ üzərindən keçərkən xain erməni ordusunun vertolyotu vurması nəticəsində qəhrəmancasına şəhid olmuşdur. Ən yüksək mərtəbə olan şəhidlik zirvəsinə yüksəlmiş sahib onu sevənlərin qəlbində dərin iz qoymuşdur. Dostları, onu tanıyanlar hələ də onunla olan xatirələri yada saldıqca göz yaşlarına hakim ola bilmirlər. Sahib qısa, nakam ömrünə böyük, coşqulu sevgini sığışdıra bilmişdi. O, sanki böyüyüb sonradan kiçilmişdi. Vətənə çox bağlı idi. Elə bu bağlılıq, bu sevgi idi ki, onu könüllü döyüşə apardı və əbədiyyətə qovuşdurdu. Onu sevənlər bu gündə ailəsinə baş çəkir, onunla olan ən şirin xatirələri bölüşür, ailəni tək buraxmırlar. Atası insanların və dövlətin onlara göstərilən diqqət və qayğısından razılığını bildirir. O, həm də sahib kimi qəhrəman bir iki dəvə övlad atası olmasından qürur hissi keçirir. Sahib bizim, mənim daha doğrusu, uşaqların ən kiçiyi idi. Həm də ki, ən yola gedəndir. Kimə bir söz deyilmiş ki, filan şey lazımdır. Onunla bir oyunu deyirdim, sən git filan şey lazımdır. Yox, ata, qoy mən gedim. Ay dedim, sən gücün çatmaz, sən başarmazsın. Yox, mən gedim. Hər şeyə o gedirdi. Həmsini də yarıdırdı. Çox ağıllı, qardaşına, bacısına. Çox mehriban idi. O müharibə başlayanda yaşı balaca idi, çatmırdı. Eləcə davilirdi, qoy mən gedim. Deyirlər, sən yaşın elə çatmır. Allah qoysa, böyüyərsən. Gedirsən də, o bizlərin intiqamını alarsan, inşallah. Elə mərazi gözümdür. Yaşı xırdaydı, ancaq cəbhəyə getməyə çox çalışırdı. Deyirlər, sənin yaşın elə çatmır. Çatandan sonra Allah qoysa, gedərsən. Başqalarının da, o bir qardaşlarının da, onların da qanını sən alarsan inşallah, böyüyərsən. Axırda elə o məqsədlə də elə orada o sözləri deyə-deyə-deyə getdi, köçdü bu dünyada. Vətən sağ olsun, siz sağ olun. Gördüyünüz bu bağçaya onun əziz xatirəsini əbədiləşdirmək üçün sahib adı verilmişdir. Allah bütün şəhidlərimizə rəhmət eləsin.